Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün sizinlə mən 7-ci sinif ingilis dili din vəsaitindən 1-ci bölmənin C variantını işləyəcəm. Gəlin öncə mətnimizi oxuyaq, daha sonra suallarına cavab verək. Have you ever wanted to live abroad to meet a foreign culture, meet new people and learn a foreign language? Sən heç xaricdə yaşamaq, xarici mədəniyyətlə tanış olmaq, yeni insanlarla tanış olmaq, və xarici dili öyrənmək istəmirsən, a student exchange program is a great chance for it. Tələbə dəyişimi proqramı bunun üçün böyük bir şansdır. Student exchange became popular after World War II. Tələbə dəyişimləri 2-ci dünya müharibəsindən sonra məşhurlaşdı. A student exchange program is a program in which students from a secondary school study abroad. Tələbə dəyişimi proqramı o proqramdır ki, tələbələrə, şagirdlərə orta məktəbi xaricdə oxumaq şansı verir, xaricdə oxumağı təklif edir. There are a number of such programs which allow students to study at high school in their host country, live with a host family and improve their language skills. Bir sıra dəyişim proqramları var ki, tələbələrə onlara ev sahibliyi edən ölkədə alim təhsil almağa, onlara ev sahibliyi edən ailədə yaşamağa və öz dil bacarıqlarını inkişaf elətdirməyə icazə verir. The host family not only receives a new family member, but also learns about a different culture, its traditions, language, food. Ev sahibliyi edən ailələr təkcə bir ailə üzvü almırlar. Eyni zamanda müxtəlif mədəniyyətlər, onların adətləri, dili, ərzağı haqqında da öyrənirlər. Sometimes they become close friends. Bəzən onlar yaxın dost olurlar. Some exchange programs offer students a test to examine their language ability. Others don't. Bəzi dəyişim proqramları tələbələrə öz dil bacarıqlarını yoxlamaq üçün test imtahanı təklif edir, bəziləri isə etmir. Most exchange students learn the language of the host country in a few months. Bir çox dəyişim tələbələri onlara ev sahibliyi edən ölkənin dilini bir neçə aya öyrənirlər. Keçək suallarımıza. Underline the best title. Ən yaxşı başlığın altından xətt çəkin. Language skills, dil bacarıqları. A foreign language, xarici dil. Student exchanges, tələbə dəyişimi. A host family, ev sahibliyi edən ailə. Burada cavab C variantı, yəni tələbə dəyişimindən söhbət gedir burada və C variantı olacaq. Task 2. Answer the question. What do exchange programs offer students? Dəyişim proqramları tələbələrə nə təklif edir? A foreign language, traditions, language skills, a test. Xarici dil, adətləri, dil bacarıqları və test. Sonuncu abzasın ilk cümləsi buna aiddir ki, bəzi dəyişim proqramları tələbələrə test təklif eləyir öz dil biliklərini yoxlamaq üçün. Took the opposite of the word native. Native sözünün əks mənasını tapın. Native doğma deməkdir, əks mənası B variantı foreign, yəni xarici, əcnəbi. Keçdik növbəti sualımıza. Tick the correct statement. Düzgün fikri seçin. Exchange students can improve their language skills. Dəyişim tələbələri öz dil bacarıqlarını inkişaf elətdirə bilər. Bəli, düzdür. Many exchange students learn the language of their host country very quickly. Bir çox dəyişim tələbələri onlara ev sahibliyi edən ölkənin dilini çox tez öyrənirlər. Bu da düzdür. Sonuncu öbətdə verilib bu haqda. Ən sonuncu cümləmizdir bu haqda. Exchange students have no chance to learn about a new culture. Dəyişim tələbələrinin yeni mədəniyyət öyrənmək şansı olmur.
Xeyr, bu səhvdir. Onlar xarici ölkəyə getməklə yeni mədəniyyət öyrənirlər. Exchange programs allow students to live and study abroad. Dəyişim proqramları tələbələrə xaricdə yaşayıb təhsil almağa icazə verir, imkan verir. Bu da düzdür. Task 5. Fill in the gap with the word from the passage. Mətindən olan sözü boşluğa yazın. Exchange students can a high school in their host country. Dəyişim tələbələri onlara öz ev sahibi olan ölkədə, yəni onlara ev sahibliyi edən ölkədə ali təhsil ala bilərlər. Yəni onlar bunu edə bilərlər. Can study olacaq burada. Exchange students can study at high school in their host country. Task 6. What do exchange programs give students? Dəyişim proqramları tələbələrə nə verir, nə qazandırır? Complete the diagram. Diaqramı tamamlayın. Living with a host family. Yəni, o ev sahibliyi edən ailə ilə yaşamaq. Sonra nə ola bilərdir da? Meeting foreign cultures. Xarici mədəniyyətlərlə tanış olmaq. Sonra studying abroad, xaricdə təhsil almaq, making new friends, yeni dostlar qazanmaq, improving language skills, dil bacarıqlarını inkişaf elətdirmək və s. Bu siyahını artıra bilərik. Burada 4 dənə yer boşdur və mən 4 dənə əlavə variant dedim. Meeting new people, burada da verilib yeni insanlarla tanış olmaq. Keçək növbəti tapşırığa. Complete the sentence. Cümləni tamamlayın. A student exchange program is a chance of. Tələbə dəyişimi proqramı nəyin şansıdır? İnsanlara, şagirdlərə daha doğrusu nə şansı verir? Bunun cavabı a student exchange program is a chance of meeting new cultures, learning foreign language and learning foreign cultures, etc. Yəni, tələbə dəyişimi proqramları insanlara hansı şansı verir? Yeni dil öyrənmək, yeni insanlarla tanış olmaq, yeni mədəniyyətlər öyrənmək və s. özünüz artıra bilərsiniz, əlavə edə bilərsiniz. Make up a dialogue, dialog qurun. Burada yaxınlaşdıraq. E variantına baxın. Sonundan ikinci E variantı. What do you know about student exchange programs? Tələbə dəyişimi proqramları haqqında nə bilirsən? Bunun cavabı ola bilər B variantı. Such programs give students a chance of studying abroad. Belə proqramlar tələbələrə xaricdə təhsil almaq şansı verir. Ardından gələcək yenə sual cümləsi gəlməlidir. Who do they live with while studying abroad? Who do they live with while studying abroad? Xaricdə təhsil alarkən onlar kiminlə yaşayırlar? Bunun cavabı ola bilər F variantı. With a host family, ev sahibliyi edən ailə ilə. Sonra gələcək D variantı. Does the host family receive them as their guests? Ev sahibi ailələr onları qonağı kimi qəbul edir. Cavab C variantı. No, these students become their new members. Xeyr, bu tələbələr onların yeni ailə üzvləri olurlar. Task 9. Match the words to their definitions, drawing arrows. Oxlar çəkməklə sözləri öz mənalarına uyğunlaşdırın. To improve, inkişaf elətdirmək. D variantı. To become better than before. Əvvəlkindən daha yaxşı olmaq. 1. D. To live, yaşamaq. A variantı. To have your home in a place. Bir yerdə evinin olmağı. Sonra to offer, təklif etmək, to give something, to somebody, kiməsə nə isə təklif etmək, vermək, yəni. Üçüncüdə B oldu. Demək, birdə oldu D, ikidə oldu A, üçdə oldu B, dörddə də verib özü C variantı. To learn, öyrənmək, to receive knowledge by studying, təhsil almaqla bilik əldə etmək, qazanmaq.
Sonra keçək növbəti səhifəmizə. Bir dənə tapşırığımız qalıb. 10-cu tapşırıq. Do you want to be an exchange student? Write about it. Sən yer dəyişimi edən tələbə olmaq istəyərdin. Bunun haqqında yaz. Bunun haqqında nə yaza bilərik? I want to be an exchange student because I want to see new places, to study abroad, to meet new people, to learn new foreign languages and improving my English. I want to go to Mən getmək istəyirəm. Hansı ölkəyə getmək istəyərdiniz? Məsələn, I want to go to the United Kingdom. Or I want to go to the USA. Və s. Sizə getmək istədiyiniz ölkənin adını da sonda qeyd edə bilərsiniz. Bu sizin öz ideyanıza, öz fikirlərinizə qalıb. Növbəti videomuz olacaq 7-ci sinif 2-ci bölmədən. 2-ci bölməni də davam edəcəyik. İnşallah növbəti videomuzda çatdıra bilsəm, vaxt eləsəm növbəti videomuzu da bugün hazırlayıb yerləşdirəcəm. Çatdıra bilməsəm inşallah sabah yeni videonu, yəni 2-ci bölməni yerləşdirərəm. Bugünlük bu qədər. Növbəti videomuzda görüşənə dək. Hələlik.